Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız iqtisadçı, ekspert Natiq Cəfərlidir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız. Xoş gəlmisiniz studiyamıza. Natiq bəylə, biz son gündəmdə olan iqtisadi məsələlər barəsində danışacağıq. Natiq bəy, ötən həftənin diqqət çəkən məqamlarından biri belə deyək, mənzil tikinti agentliyinin yaradılması və bu məsələnin yaradılmamışdan öncə də sosial evlər layihəsinin ortalığa çıxmasıdır. Yəqin ki, bunlar həm də bir-biri ilə əlaqəli məsələlərdir. Ümumiyyətlə, belə bir agentliyə ehtiyac var idi. Buyurun. Əslində, təbii ki, ideya olaraq, fikir olaraq çox qulağa xoş gələn bir ideyadır. Sosial mənzillərin tikilməsi, ucuz evlərin olması, dövlət tərəfindən bunun təminatının aparılması təbii ki, çox xoş gəlir. Amma Azərbaycanda keçmiş təcrübələrdə nəzərə alsaq görürük ki, dövlətin investisiya layihələrində hegemon rol olduğu vəziyyətdə çox zaman neqativ hallara daha çox rast gəlinir. Nəinki, özəl şirkətlər hər hansı bir layihə həyata keçirirsə. Bu söhbət ondan gedir ki, bu agentliyin əsasnaməsini oxuyanda görürük ki, bir çox tikinti sahəsinə aid məsələlərin artıq bu agentlik tərəfindən tənzimlənməsini şahidi olacaq. Əgər belədirsə, onda sual yaranır ki, nəyə görə həmin 14-ə yaxın dövlət və hökumət qurumu var ki, tikintiyə birbaşa və dolayısı müdaxilə edə bilər. Nəyə görə o agentliklər, daha doğrusu nəyə görə o qurumlar saxlanılır? Əgər yeni bir qurum yaradılmasına ehtiyac var idisə, o qurumların ixtisar olunması, ləğv olunması və yaxud da birləşdirilməsi gündəmə gələ bilərdi. İkinci önəmli məsələ ondan ibarətdir ki, əsasnamədə də qeyd olunub, həmin agentlik tenderlərin keçirilməsinə, torpaq sahələrinin, tikinti şirkətlərinin seçilməsinə və torpaq sahələrinin ayrılmasına baxacaq. Azərbaycan reallığında çox təəssüf ki, gördüyümüz odur ki, tikinti şirkətlərinin, böyük tikinti şirkətlərinin əksəriyyəti məmurlara sıx bağlı olan şirkətlərdir. Və bu sahədə tenderlərin şəffaf keçiriləcəyinə, hər hansı bir ciddi şəffaflığın təmin olunacağına təəssüf ki, ümid çox azdır. Və belə olduğu şəraitdə də bu korrupsiyaya yol açması üçün, neqativ hallara yol açması üçün, hər hansısa bir məmurun tapşırığı ilə hər hansı bir layihələrin udulması kimi bir neqativ hallara gətirib çıxardacaq. Bu nöqtəyi nəzərdən, əgər altyapı dəyişmirsə və ciddi struktur dəyişiklikləri aparılmırsa, bu sahənin də dövlətin tam monopoliyasına verilməsi, tam nəzarətinə keçirilməsi doğru yol deyil. Əslində, bu layihənin vacib layihədir, sosial mənzillər layihəsi vacib layihədir. Dünya təcrübəsi də sübut eləyir ki, bu layihələrin həyata keçirilməsində ən mühüm elementlərdən biri şəffaflıq məsələsidir. Türkiyədə bunları bələdiyyələr həyata keçirir. Azərbaycanda bələdiyyələr olmadığına görə, bələdiyyələr formal bir quruma çevrildiyinə görə, böyük şəhər bələdiyyələri isə ümumiyyətlə yaradılmadığına görə, bunu yenidən dövlət öz üzərinə götürür. Dövlət öz üzərinə götürəcəkdirsə, onda xüsusi agentliyin yaradılmasına nə ehtiyac var idi? Dövlətin həm tenderlə məşğul olanması ilə bağlı, həm satın almalarla məşğul olmalı ilə bağlı ayrıca bir qurumu var. Elə həmin qruba əlavə bir səlahiyyət verilə bilərdi ki, tenderlər keçirilsin, torpaq sahələri ayrılsın və həmin torpaq sahələrinin infrastrukturunun qurulması dövlət öz üzərinə götürsün. Necə ki, böyük bələdiyyələr, böyük şəhər bələdiyyələri bunu eləyir müxtəlif şəhərlərdə, dünyanın müxtəlif şəhərlərində. Həmin tenderlərdə də tikinti həm yerli, həm də xarici tikinti şirkətləri iştirak edə bilər. Ən keyfiyyətli, ən yaxşı, ən ucuz layihə təqdim edən şirkət də qalib elan oluna bilərdi. Yəni, əgər sırf tenderlə məşğul olacaqsa, bu müqavilələrin bağlanmasına baxacaqdırsa, ayrıca bir qurumun yaradılması, 60-dan çox ştatın açılması, büdcəyə əlavə yükün gətirilməsinə heç bir ehtiyac yox idi. Amma bir daha təkrar edirəm, ideya olaraq, yanaşma olaraq çox xoş və doğru yanaşma olsa da, bunun həyata keçirilmə mexanizmlərinin, bu sahədə atılan addımların doğru olmasına çox təəssüf ki, mən inanmıram. Bu sosial evlər layihəsi nə deməkdir? Əslində, Azərbaycanın məcəlləsində, mənzil məcəlləsində sosial kirayə anlayışı var. Aha. Sosial kirayə anlayışının məqsədi ondan ibarətdir ki, təəssüf ki, bizdə işləmir, amma qanunvericiliyimiz buna imkan verir. Sosial kirayə anlayışının məqsədi ondan ibarətdir ki, əgər hər hansı bir ailələr, gənc ailələr ola bilər, imkansız ailələr ola bilər, öz mənzillə özünü təmin etməyə, və yaxud da kirayə tutmağa imkanı yoxdursa, dövlətə müraciət eləyir. Dövlət qurumları da həmin sosial mənzil fondunda olan mənzilləri kirayə verməklə, ancaq kommunal xərclərin ödənişini tələb etməklə vətəndaşdan, bunu uzun müddətli 5 illik, 10 illik, bəzən hətta 20-25 illik icarəyə verə bilər.
Yəni belə bir məcəllədə bu qanunvericilikdə bizə təsbit olunub, bu işləmədi. İndi isə görünən odur ki, sosial mənzillər adı altında ucuz mənzilləri satışa çıxarmaqla uzun müddətli kredit şərtləri ilə əhaliyə satmaq istəyirlər. Bunun özü də pozitiv bir şeydir. Amma sadəcə burada məqsəd tək insanların mənzillə təmin olunması deyil. İndiki çox ağır böhranlı şəraitdə hökumətin düşüncəsi bundan ibarətdir ki, tikinti bir multiplikativ effektə malikdir. Və tikinti sahəsi ən çox işçi qüvvəsi cəlb edən sahədir. Bəli. Dünyanın hər yerində bu belədir. Və bu layihələr vasitəsilə, böyük tikinti bumunu yenidən canlandırmaq vasitəsilə sosial gərginliyi müəyyən qədər azaltmağı, yeni iş yerlərinin yaradılmasını və bu multiplikativ effektə görə tikinti sahəsi öz arxasıca bir çox sahələr də çəkib aparacaq. Tikinti materiallarının istehsalı, daşınması, logistikası, yəni bütün bu sahələri canlandırmağı düşünür. Amma bu da müvəqqəti yoldur. Dövlət illərlə sosial mənzillər tikərək iqtisadiyyatı canlı tuta bilməz. Bunun üçün bank sektorunda da ciddi canlanmaya ehtiyac var ki, kreditləşmə banklar vasitəsilə həyata keçirilsin. Bunun üçün ümumiyyətlə digər sahələrdə də ciddi iqtisadi aktivlik olmalıdır ki, insanlar çox pul qazansınlar və bu pul qazandığın pulun bir hissəsini sosial evlər almaqla realizə edə bilsinlər. Yəni bunların heç biri olmadıqda müvəqqəti olaraq sosial gərginliyin azaldılmasına hesablanmış və müvəqqəti iş yerlərinə hesablanmış bu cür layihələr çox təəssüf ki, sonradan çox ciddi bir yükə çevriləcək. Yəni, dövlət bunun davamlılığını saxlaya bilməyəcəksə, çox ağırlı bir yükə çevriləcək. Düşündüyüm və gördüyüm ondan ibarətdir ki, hökumət bu yolla vaxt qazanmağı düşünür. Bir neçə ay və yaxud da bir il vaxt qazanmağı düşünür və sonra da yenə də ümidlər ona bağlıdır ki, Azərbaycanın əsas ixrac məhsulu neftin qiyməti yenidən yüksək həllərə çatacaq və bu problemlər öz-özünə həll olunacaq. Çox səhv və dayanıqsız bir yol. Çox maraqlıdır ki, iki dəfə, bir il ərzində iki dəfə devalüasiya görmüş Azərbaycan manatı, yəqin ki, kreditləşmə də manatla aparılacaq və bu kreditləşmə də uzun müddətli olduğu üçün növbəti illərdə həmin verilən məbləğ demək olar ki, qəpik kuruş olacaq. Yəni, qəpik kuruşa bərabər olacaq. Belə bir addım kimə, yəni, hansı xeyir verə bilər ki? Ona görə də banklar buna çox məsafəli yanaşır. Bankların tələblərindən biri ondan ibarətdir ki, ya müəyyən məzənnəyə uyğun olaraq valyuta ilə kreditlər hesablansın və sonradan banklar həmin valyuta məzənnəsinə uyğun olaraq günlük və yaxud da aylıq ödənişləri qəbul etsinlər. Əhali də buna getmək istəmir. Çünki artıq bir ilan vuran alaçatıdan qorxar. Artıq ki, devalivasiya xalqı çox qorxudub və növbəti dəfə devalivasiyaların olması ehtimalı həmişə gündəmdədir Azərbaycan iqtisadi modelində. Ona görə də valyuta ilə kreditləri götürmək istəmir. Və burada artıq bir kazus yaşanacaq. Əgər hətta o sosial evlər bir müddət sonra hazır olsa da, banklarda yaşanan problemlərə görə əhali o evlərdən istifadə etməyə bilər. Yəni, ona imkanı çatmaya bilər. Və burada artıq hökumətin bir qərar verməsi lazım olacaq. Ya həmin banklara özləri dövlət tərəfindən qarantiya verəcək ki, bu ödənişlərin vaxtlı-vaxtında olmasına və məzənnəyə uyğun olması haqqında dövlət qarantiyası olmalıdır, ya da banklar daha çevik şəkildə bu siyasəti həyata keçirmək üçün müştərilərlə dil tapıb, faizi aşağı salmaq şərti ilə müəyyən məzənnəyə bağlantı qurmaqla kredit müqavilələri bağlana bilər. Amma burada faizlər çox aşağı olmalıdır. Təəssüf ki, Azərbaycanda kredit faizləri həddindən artıq yüksəkdir. Həm istehlak kreditləri, həm kommersiya kreditləri və kommersiya kreditlərinin 26-30% olduğu, istehlak kreditlərinin 30% civarında olduğu bir ölkədə nə iqtisadiyyat inkişaf edə bilməz, nə də insanların kreditlərinin vaxtlı-vaxtında qaytarılmasının önü açıla bilməz. Yəni, ölkədəki indiki şəraitdə bu çox ağır bir məsələdir. Ona görə də burada sizin dediyiniz bir dilemma yaranacaq. Bir müddət sonra artıq banklarla da bağlı problemlərin həllində müəyyən addımların atılması gözlənilir. Çünki problemli kreditlər hər ay artır. Bir il ərzində iki dəfə artıb. Yəni, yanvar ayının birində, keçən ilin yanvar ayının birində cəmi 900 milyon manat idi problemli kreditlər. İndi 1,8 milyarda yaxınlaşır. Yəni, iki dəfə artıb və bu ilin sonuna qədər ehtimala görə təqribən 3 milyarda çatacaq. Yəni, bu problemli kreditlər artır və hökumət də bu yöndə heç bir addım atmaq istəmir. Bütün yükün bankların və əhalinin üzərinə qoymaq istəyir və əhalidə geri dönüşü mümkünsüzdür kreditlərin, çünki işi yoxdur, gəlirləri azalıb. Banklar ona görə çox ağır bir duruma düşüb. Həm də bir məsələ də var, Natiq bəy. Azərbaycanda ipoteka var idi, bilirsiniz, dövlət ipotekası. Və indi də sosial evlər layihəsi ortalığa çıxdı. Və hər ikisi də kreditdir. Bəli. Yəni, bunun bundan fərqi nədir ki?
Ciddi bir fərqi yoxdur əslində, amma sosial... Bəs onda ikinciyə niyə ehtiyac var? Mən aydınlıq gətirməyə çalışım. Çünki sosial ipoteka, yəni dövlətin ən yaxşı şərtlərlə təklif edətdiyi ipoteka 4% idi. Bəli. Amma buna güzəşli şərtlərlə. Amma buna çıxış imkanları çox məhdud idi. Yəni, yüzlərlə, minlərlə insanlar bundan faydalanmaq istəyirdilər. Amma ya şərtlər uyğun gəlmirdi, ya da vəsait çatışmamazlığından 4%-li kreditlərə çox məhdud sayda insanlar yararlana bilirdi. İndi mən düşünürəm ki, məqsəd bundan ibarətdir ki, sosial evlər layihəsi çərçivəsində dövlət büdcəsindən əlavə vəsait ayrılacaq. Çox güman ki, bir müddət sonra ayrıca bir bankın yaranması gündəmə gələ bilər. Çox güman ki, belə də olacaq. Ya da ki, dövlət banklarının birinə, daha doğrusu beynəlxalq banka bu səlahiyyət veriləcək ki, kreditləşmə ancaq bir bankdan aparılsın və dövlət hesabına olduğuna görə bankın kiçik əməliyyat xərclərini nəzərə almaqla 3-4%-lıq kreditlər verilsin. Ancaq mənzil alınması üçün. Əgər bu yolla gediləcəksə, müəyyən effekt verəcək. Yox əgər keçmişdə yaşanan təcrübə kimi yenə ipoteka fonduna bu həvalı olunacaqsa və ipoteka fondu 4%-li sosial və güzəşli kreditləri çox məhdud sayda insanlara təklif edəcəklərsə, onda sosial mənzil layihəsi baş tutmayacaq açıq. Və ikinci bir məsələ, ötən həftənin yenə bu yaradılmış bir agentlikdən gedir söhbət, Ərzaq agentliyi. Bəli. Bu nəyi özündə, belə deyək, nə xidmət edəcək vətəndaşlara, eyni zamanda uğurlu bir addımdır mı? Əslində, dövlət satın almaları üçün kifayət qədər ərzaq məhsulları dövlət öz puluyla alır. Ordunun təminatıdır, uşaq evləridir, körpələr evləridir, qocalar evləridir, müəyyən xəstəxanalardır, dövlət xəstəxanalardır. Yəni, kifayət qədər böyük məbləğdə vəsait xərclənilir hər il və bu da güya tenderli olmalı idi həmişə. Yəni, qanunvericilik də bunu tələb edir ki, 50 min manatdan yüksək olan bütün satın almalar şəffaf və açıq şəkildə tenderlərlə olmalı idi. Çox təəssüf ki, son illərdə ümumiyyətlə tenderlər keçirilmirdi və yaxud da çox formal xarakter daşıyırdı. İndi bu agentliyin yaranmasının əsas məqsədləri, əgər doğru dürüst çalışacaqsa, bu olmalıdır ki, fermerlərlə dövlət arasında bir vasitəçiyə çevrilsin, fermerlər önünü görə bilsin və uzun müddətli müqavilələr bağlasın dövlət ehtiyacları hesabına, ordunun təminatıdır və digər sahələrdə və uzun müddətli müqavilələr bağlanarkən fermerin artıq bazar axtarmaq kimi bir dərdi olmayacaq. Aldığı vəsaiti də yenidən öz təsərrüfatını genişləndirməyə, daha texnikaların alınmasına, daha yaxşı texnologiyaların və toxumların tətbiq olunmasına sərf edəcək. Əgər bu baş verəcəksə, çox pozitiv bir şeydir. Amma yox, ortada bir şirkətlər yaranacaq ki, fermerlərlə bu dövlət agentliyi arasında bir körpü rolunu oynayacaqsa, fermerlər buradan çox ciddi şəkildə ziyanlı çıxacaq. Çünki həmin o körpü rolunu oynayacaq şirkətlər çox güman ki, hər hansı bir iri çaplı məmurlara bağlı olacaq və onlar daha ucuz alıb dövlətə daha baha satmağı düşünəcəklər. Bunun yeganə yolu birbaşa fermerlərlə, Türkiyə misalındakı olduğu kimi, Türkiyədə də bu praktika var, birbaşa fermerlərlə uzun müddətli müqavilələr bağlanmalıdır. Yəni, hər il müqavilələrin yenilənməsinə ehtiyac yoxdur. Çünki ordunun sayı, məsələn, bəllidir, əskərin rasionu bəllidir və siz dövlət olaraq düşünürsünüz ki, əskərə, yəni misal üçün deyirəm, il ərzində 100 ton kartof məhsulu lazımdır. Hə. Bu, hər ildə eyni olur. Çünki orduda limiti var, belə deyək. Yəni də ordu sayı məhduddur. Kifayət qədər məhduddur. Və bunu bildiyimiz halda, məsələn, bütün ərzaq məhsullarında bunu hesabladığımız halda fermerlərlə uzun müddətli müqavilələr bağlanmaq olar. Minimum 3 il olmaq şərti ilə. Nəyə görə bu uzun müddətli müqavilələr çox vacibdir? Fermerlər artıq hər il tenderin keçirilməsinə, bu sənədləşməyə, müəyyən işlərə nə zaman, nə də negativ hallara yol açmaq üçün müəyyən çabalar xərcləməzlər. Yəni, kiminsə adamını tapmaq, kiməsə xahiş elətdirmək, kiməsə rüşvət vermək, bu olmasın deyə minimum 3 illik müqavilələr bağlanmalıdır ki, həm də fermer önünü görə bilsin. Fermer bilsə ki, məsələn, 3 il ərzində bu 1000 ton kartof istehsal eləyib təhvil verməlidir. Bu çalışacaq ki, o ondan da artıq istehsal eləsin. Həm dövlətə satıb gəlir götürsün, həm də müəyyən bazarlarda aktiv iştirak eləməyə çalışsın, daxili bazarda. Bu baş verəcəksə müəyyən pozitivlik olacaq. Amma mənim qorxduğum ondan ibarətdir ki, Azərbaycanın bir Sovet təcrübəsi də var. Sovet təcrübəsini də nəzərə alsaq, son dövrlərdə baş verənləri də nəzərə alsaq, gördüyümüz odur ki, dövlətin hegemon olduğu iqtisadi sahələrdə, iqtisadi əməliyyatlarda
ya keyfiyyət aşağı olur, ya qiymət həddindən artıq baha olur. Yəni, bu iki kateqoriyanı bir-biri ilə uzlaşdırmaq dövlət üçün çox çətindir. Çünki dövlət iqtisadiyyatda ən pis menecerdir. Dünyanın hər yerində bu belədir. Və ona görə də düşünürəm ki, doğru dürüst bir proqramla bunu etsələr, müəyyən effekt verəcək və fermerlər, ən azından bizim fermerlərin müəyyən dərəcədə dəstəyə ehtiyacı olacaq. Amma Azərbaycan praktikası onu göstərir ki, bu çox ləng gedən prosesdir. Elə məsələn, bir qısa bir misal çəkim sizə. İllərdir, təqribən 12 ildir, bu il ləğv olundu, amma 11 il Azərbaycanda Gül Bayramı keçirilib. Hər il təqribən 30-35 milyon manatlıq vəsait xaricə gül almaq üçün sərf olunurdu. Dəfələrlə biz bu məsələni qaldırdıq, illərlə bundan qabaq qaldırdıq ki, əgər bunu siz bəlli tarixdə keçiriləcəyini öncədən bilirsinizsə, niyə yerli fermerlərlə, yerli gül əkə biləcək, becərə biləcək insanlarla öncədən müqavilələr bağlamırsınız ki, artıq o vəsait xaricdə yox, yerlərdə qalsın, yəni burada qalsın, Azərbaycanda qalsın. Çünki Azərbaycanın belə bir imkanı var. Bizim hətta bununla bağlı bir tarixi təcrübəmiz də var. Sovet vaxtı bütün SSR-ini güllə təmin edən əsas ölkələrdən biri biz idi. Yəni, bax, belə imkanları həmişə qaçılan hökumətin indi yeni yaradılmış bir strukturda effektiv işləyə biləcəyinə təəssüf ki, inam çox azdır. OPEC-dən gözləntilər var idi bu həftə, belə deyək, ötən üçün. Yəni. Amma bir nəticə hasil olmadı, yenə də qərar dəyişmədi və bu da neftin qiymətində birbaşa yenə də təsir etdi. Neft artıq, səhv etmirəmsə, bir xeyli qiymət 5%-dən aşağı, çox 5%-dən çox aşağı düşüb. Gözləntə nədir? Neftin qalxmaq imkanı varmı bundan sonra? Əvvəlcə elə bu prosesə qısa bir aydınlıq gətirmək istəyərdim. Çünki fevral ayında ilk danışıqlar olanda bu Rusiyanın öncülüyü ilə baş tutdu və Rusiya OPEC danışıqları kimi gündəmə gəldi və bu sözlü müdaxilələr, bazara sözlü müdaxilələr, bazara çox pozitiv mesajların verilməsi ki, hasilat azalacaq və yaxud da dondurulacaq, qiyməti müəyyən qədər qaldırdı. Fevral ayından aprel ayının ortalarına qədər, Doha toplantısına qədər təqribən 40%-dən çox neftin qiyməti qalxdı. Yəni 30-lardan 40-lara gəldi. Bu sözlü müdaxilə hesabına baş verirdi və bir informasiya müharibəsi gedirdi demək olar ki, gündə çox pozitiv mesajlar gəlirdi əsasən də Rusiya tərəfdən və anlaşmanın artıq hazır olduğu haqqında bilgilər sızdırılırdı dünya mediasına. Bu da neftin qiymətinin qalxmağına səbəb olurdu. Deməli, qiymətin qalxması üçün fundamental səbəb yox idi. Və Doha görüşündən öncə artıq məlum idi ki, İran bu görüşdə iştirak etmək istəmir, hasilatı dondurmaq istəmir və onun da haqlı gərəkçələri var. Çünki 2011-ci ildə o çox sərt sanksiyalar məruz qalmamışdan öncə İranın hasilatı gündəlik 4,5 milyon barelə yaxın idi. İndi 3,5 milyon barelə təzə çatdığını elan elədi. Yəni, hələ 1 milyon barel bu hasilatı qaldırmağı düşünür. Və indiki səviyyələrdə dondursaydı və buna razılaşsaydı, bu hasilat artmayacaqdı və İranın bazarların tutması çətinləşəcəkdi. Digər çox mühüm bir məsələ Liviya ilə bağlıdır. Liviyanın illik gündəlik hasilatı normalda 1,5 milyon bareldir. Sadəcə daxili müharibələrə görə, çəkişmələrə görə, xaotik vəziyyətə görə hasilat təqribən 400 min barelə qədər enib. Yəni, az qala 3 dəfədən çox enib. Və indi İtaliyada da danışıqlar gedir. Liviyada yenidən bir keçid hökumətinin formalaşması və neft hasilatının bərpası olunması üzrə danışıqlar yekunlaşmaq üzrədir. Və Liviya da razı deyil ki, 400 min barel səviyyəsində hasilatı saxlasın. Çünki kapasitə olaraq 1,5 milyon barelə çatmağı düşünür. Yəni, bu iki ölkə çox önəmli mövqə tutdu bu görüşdən öncə. Bundan başqa İraqın da bir bəlli mövqeyi var idi ki, İraq ərazisində də müharibə gedir, terrorla mübarizə gedir. Biz hasilatı artırmağı çalışmalıyıq ki, bu mübarizənin maliyyə qaynaqları olsun həmişə. Yəni, bu artıq görüşdən iki gün öncə aşağı-yuxarı məlum idi ki, çox ağır bir görüş keçəcək. Ən yaxşı halda müəyyən deklarasiyanın elan olunması ilə nəticələnə bilər. Amma hətta deklarasiya belə elan olunmadı. Ən yaxşı halda növbəti görüşün oktyabr ayında keçiriləcəyi ilə bağlı bir bəyanat oldu. Özellikle Rusiyada keçiriləcəyi ilə bağlı bir bəyanat oldu. Təbii ki, bu da neft bazarına çox neqativ təsir göstərdi. Düşüncəm ondan ibarətdir ki, neft yenidən 30-39 koridoruna qayıdacaq. Yəni, aşağı hədd 30, yuxarı hədd 39. Bu arada axır fundamental siqnallara köklənərək, yəni dünyada istehlakın və istehsalın həcminə köklənərək, həftəlik hesabatlara köklənərək bu koridorda gediş dönüş edəcək və çox güman ki, yaxın gələcəkdə, yaxın həftələrdə biz
ən aşağı koridorun ən aşağı hissəsini, yəni 30-ları görə biləcək. Yeri gəlmişən, neft bir qədər əvvəl 30-a qədər enmişdi, 30 dollara qədər enmişdi. Amma o həmin vaxtlar proqnozlar gəlir ki, neft daha da aşağı gedə bilər, hətta 20-yə qədər enə bilər. Amma bu baş vermədi, neft bir qədər qalxdı. Sizin dediyiniz kimi 35-40 civarında dəyişməyə başladı, oynamağa başladı deyək. Və bundan sonra bir qədər ümidlər yaranmağa başladı ki, aha, artıq neft qalxmağa doğru gedir. İndi də OPEC-in gözləntisi ona görə deyil, gözləntilər ona görə çox idi ki, bunu ümid eləyənlərin daha çox, o cümlədən də Azərbaycanın daha çox ümidi vardı ki, bundan sonra neft qalxa bilər. Amma bu baş vermədi. Siz nə düşünürsünüz? Artıq alternativlər axtarmağın vaxtıdır, yoxsa NFT ümid etməklə davam etmək lazımdır? Alternativlərin axtarmağın vaxtı hətta keçib, çoxdan keçib. Azərbaycan hətta 94-cü ildə böyük neft müqaviləsi bağlanandan alternativləri düşünməli idi. Necə ki, bunu neft ölkəsi olan Norveç edib, neft ölkəsi olan Kanada eləyib, Avstraliya eləyib. Yəni, resurs ölkələri həmişə resursdan kənar hər hansı bir iqtisadi modelinin yaranmasını həmişə düşünüblər. Azərbaycanda təəssüf ki, bu baş vermədi. Artıq biz çox gecikmişik. Və neftin yaxın gələcəkdə qiymətinin çox yüksək səviyyələrə qalxması ehtimalı sıfıra yaxındır. Yəni, çox böyük qlobal katastrofalar, müharibələr olmalıdır ki, regional böyük müharibələr olmalıdır ki, Allah göstərməsin, neftin qiyməti qalxsın. Bu da gözlənilmir yaxın zamanlarda. Ona görə də Azərbaycan hökuməti artıq, baxmayaraq ki, prezident bəyanat vermişdi ki, nefti unudur. Amma bəyanat verməyinə baxmayaraq, hökumət və hakim komanda bunu unutmaq istəmir. Nefti unutmaq istəmir. Yenə ümidləri neftlə bağlıdır ki, neftin qiyməti qalxacaq və ölkədəki problemlər həll olunacaq. Təəssüf ki, Azərbaycanda elə bir şəraitə gəlib çatmışıq ki, hətta günü bugün müəyyən doğrudan da ciddi islahatlara təkan versək və ciddi islahatlara başlasaq, çox böyük zaman ehtiyac var ki, bu islahatların bəhrəsini görə bilək. Yəni, biz bugün başlasaq, 2016-cı ildə biz başlasaq sistem islahatlarına, ciddi islahatlara, bunun bəhrəsini biz 2-3 ildən sonra görəcəyik. Bu 2-3 il ərzində də ölkə dolanmalıdır axı, ölkədə nəsə qazancı olmalıdır. Yəni, artıq çox gecikmişik. Bundan artıq gecikmə artıq çox böyük fəlakətlərə gətirib çıxarda bilək. Eyni zamanda neftin enməsi ilə bərabər proqnozlar da, Azərbaycanda 2 dəfə devalvasiyanın olmasından sonra proqnozlar da o idi ki, Azərbaycan manatı getdikcə daha da zəifləyəcək və dollar burada xeyli yüksələcək. Amma biz bu günləri bunu görmürük, əksini görürük. Hətta deyərdim ki, əksini görürük. Çünki getdikcə Azərbaycan manatı bir qədər də möhkəmlənir. Və bu da həmin vaxt, belə deyək ki, dollar alıb saxlamış, eyni zamanda daşınmaz əmlak almaq istəyən insanlarda və digərlərində biraz tərəddüd və qorxu yaradır. Və hətta belə bir şairlər gəzir ki, Azərbaycan manatı getdikcə möhkəmlənəcək və onlar da bir, belə deyək, depresiv hal keçirdirlər. Nə düşünürsünüz, Azərbaycan manatı doğrudan da möhkəmlənə bilərmi bu vəziyyətdə? Möhkəmlənməsi ehtimalı sıfırdır, açığı. Və hökumətin də istədiyi koridor 1.50 hələlik, 1.65 arasıdır. Bu hökumət atdığı adımlarla bunu sübut elədi. Və indi koridorun aşağı həddində idik, çünki qiymətlər yüksəlirdi. Neftin qiyməti 44 dollara, 45 dollara qədər artmışdı və gözləntilər artmışdı. Və koridorun aşağı həddinə qədər, aşağı sərhəddinə qədər Azərbaycan manatı möhkəmləndi. İndi üzü yuxarı, yəni yuxarı koridor həddinə, 1.65-ə doğru mən düşünürəm ki, getdikcə gündəlik məzənnə artımları ilə dəyişiklik olacaq, manatın zəifləməsi prosesi olacaq. Bu, hökumətə də sərf eləyir. Hökumətə çox bahalı manat sərf eləmir. Çünki neft fondunun öhdəlikləri var büdcə qarşısında və bu öhdəliklər təqribən 1.55-dən hesablanır. Və bu 1.55 civarında olmalıdır ki, neft fondun dolları xırdalayanda 1.55 ekvivalentində manat əldə etsin və büdcəyə keçirsin. Yəni, bundan aşağı olduqda neft fondu daha çox dollar xərcləməli olacaq, obrazlı desək. Ona görə də hökumətin də, Mərkəzi Bankın da marağı ondan ibarətdir ki, aşağı koridor 1.50, yuxarı koridor isə 1.65 həddində qalsın. Amma bu uzun müddət qalacaqmı? Burada da ciddi şübhələr var. Çünki bir müddət sonra neftin qiymətinin aşağı səviyyələrdə uzun zaman qalması iqtisadiyyatda çox ciddi fəsadlara yol açıb artıq və bu fəsadların dərinləşməsi və ölkənin də idxaldan ciddi asılı olması, ölkədə hər şey demək olar ki, idxaldan asılıdır, hətta ərzaq sahəsi belə idxaldan ciddi asılıdır və bu asılılıq gələcəkdə manata ciddi təsir göstərəcək. Amma bugün baş verən proses əslində dolların və yaxud da neftin problemi, tək dollar və neftin problemi deyil. Bugün baş verən proses Mərkəzi Bankın apardığı çox səhv, amma sərt monetar siyasətin nəticəsidir. Söhbət bu dəqiqə ondan gedir ki, Mərkəzi Bank manat dövriyyəsini sıxıb.
manat dövriyyəsini azaldıb, təqribən 2 dəfə azaldıb keçən ilin müvafiq dövrünə nisbətən və bunun da düşüncəsi ondan ibarətdir ki, manat nə qədər az olacaqsa bazarda, dövriyyədə bir o qədər güclü olacaq və dollar bahalar, dollara qarşı dəyərdən düşməyəcək. İlkin baxışda məntiqli görünsə də, amma bu iqtisadiyyata o qədər böyük fəsadlar və ziyanlar vurur ki, kreditləşmə dayandırılıb demək olar ki, banklar manatla kredit verə bilmir, insanlar iş yerlərini itirir, iqtisadi aktivliyi azalır, gəlirlər azalır və bu manatın sıxılması növbəti addım kimi büdcədə fəsadlara gətirib çıxardacaq, gəlirlərin azalması və bununla da paralel olaraq vergi ödənişlərinin azalmasına, iş yerlərinin qapanmasına gətirib çıxardacaq. İndi ona görə də hökumət dilemma qarşısındadır. Əgər iqtisadi aktivliyi artırmaq istəyirsə, manatı dövriyyə daha çox manat buraxmalıdır, kreditləşməni bərpa eləməlidir, büdcə vəsaitini daha əzmlə xərcləməlidir. Bunu edəcəksə, manat dəyərdən düşəcək, dollar qalxacaq. Bunu etmirsə də, dollar stabil qalır, amma iqtisadi aktivliyi zəifləyir. Yəni, çox ciddi bir problem yaşayır Azərbaycan hökuməti və bu problemdən çıxış yolu əlbəttə ki, sərt monetar siyasətdə deyil, iqtisadi təşviq siyasətindədir və artıq qorxmaq lazım deyil. Artıq Azərbaycan o həddə gəlib çatıb ki, nə qədər çox iqtisadi aktivliyi sıxsam, bir o qədər ciddi fəsadlarla qarşılaşacaq bir neçə aydan sonra. Ona görə də çəkinmədən artıq iqtisadi dirçəlmək haqqında, iqtisadiyyatı canlandırmaq haqqında düşünmək lazımdır və çəkinmək lazım deyil ki, bu məzənnəyə təsir eləyəcək. Artıq məzənnənin 1.65-1.70 olması o qədər vacib deyil. Vacib olan odur ki, insanlar pul qazana bilsinlər, iqtisadi aktivliyi artsın, iş yerləri yaransın. Daha çox iqtisadi aktivlik ilə pul qazanan insanlar daha çox vergi ödəsin və daha çox pul xərcləsinlər. Azərbaycanda bu dəqiqə artıq iqtisadiyyatda bir güvənsizlik sindromu formalaşıb. İnsanlar nə manata, nə hökumətə, nə Milli Banka güvənmirlər və əllərində olan vəsaiti belə xərcləmək istəmirlər. Hətta daşınmaz əmlak almaq istəyən belə bir müddət gözləməyi düşünür ki, bir müddətdən sonra qiymət düşəcək və qiymətin də doğrudan da düşməyə ehtimalı çox yüksəkdir. Çünki Azərbaycanda daşınmaz əmlak bazarında çox fantastik və absurd qiymətlər formalaşmışdı neft bumu dövründə və bu artıq o şişin alınması prosesinin bir şahidi oluruq. Mən düşünürəm ki, əmlak qiymətləri yaxın aylarda yaxın, ən azından gələn ilin əvvəlinə qədər 2000-ci illər səviyyəsinə qədər enməsi ehtimalı çox yüksəkdir. Yəni 2000-ci illərdə qiymət neçə idisə, həmin qiymətlərə doğru geri çəkilmələr olur. Yeri gəlmişəm, bu manatın bir qədər siz dediniz süni formada möhkəmlənməsi, amma insanlarda belə bir təəssürat yaradıb ki, və eyni zamanda hansısa bir dəyişikliklərin baş verməsi, misal üçün agentliklərin yaradılması ilə bağlı biz danışdıq. Hökumətin atdığı addımlar insanlarda belə bir fikir yaradıb ki, bax görürsünüz, hökumət çalışır ki, bu vəziyyətdən azərbaycanlılar, belə deyək də, vətəndaşlar üzaq çıxsınlar və dollar getdikcə düşəcək. Yəni, bu vəziyyətdə bizi tək buraxmırlar. Amma sizin dediklərinizdən tam əksini biz görürük. İndi hansına inanaq? İnanmaq vətəndaşın özünün seçimidir. Və vətəndaş gördüyünə, eşitdiyinə və analiz qabiliyyətinə görə seçim etməlidir. Amma söhbət odur ki, hələlik effektini görmürük. Yeganə effekti oldu ki, 1.65-ə qədər qalxmış rəsmi məzənnə, 1.65-ə qədər qalxmış dollar yenidən rəsmi məzənnə ilə 1.51-ə qədər endi. Yəni, bu gözlə görünən və ölçülə biləcək bir indikatordur. Və cəmaat, insanlarımız da bu indikatora çox önəm verirlər. Haqlıdırlar da əslində. Amma söhbət ondan gedir ki, bu nəyə görə baş verdi? Və bunun arxasında nə durur? Hər bir milli valyutanın arxasında iqtisadiyyat durmalıdır. İqtisadiyyatı güclü olanda milli valyutası da güclü olur ölkələrin. Amma Azərbaycanda iqtisadiyyat yoxdur milli valyutanın arxasında. Bir borumuz var, bir nə neftimiz var. 94.6%, 94.8% son rəqəmlərə görə bizim xarici ixracatımız neftdən, neft məhsullarından və qazdan asılıdırsa, manat necə möhkəmlənə bilər ki? Yəni, burada çox məntiqli düşünmək lazımdır və çox böyük də iqtisadi biliklərə malik olmağa da ehtiyac yoxdur. Ölkənin tədiyyə balansı var, ticarət balansı var. O ticarət balansındakı vəziyyətə baxırsan, gömrükdən gələn malların siyahısına baxırsan, ölkənin asıllıq səviyyəsinə baxırsan, ölkədə dərmanlardan tutmuş ərzağa qədər çox ciddi asıllıq var. Dərmanlarda 100%-dir, geyimdə 100%-dir, maşın lavadanlıqlarda 100%-dir, elektrotexnikada 100%-dir. Amma ərzaqda təqribən 50-55% göstərilir hökumət rəsmi rəqəmlərində. Amma burada da problem ondadır ki, yerli istehsalın özünün içində belə xam mal olaraq xaricdən gətirilən məhsullar istehsal olunur. Yəni, bu qədər asıllığımız varsa xaricdən, bu qədər idxaldan asılıyıqsa, manatın möhkəmlənməsi
mümkünsüz görünür indiki şəraitdə. Manat ancaq o zaman möhkəmlənəcək ki, arxasında güclü, dayanıqlı bir iqtisadi model olsun. Bu da hətta manatın zəif olmasından da qorxmaq lazım deyil. Ölkədə normal iqtisadi model olsaydı, rəqabətli mühit olsaydı, manatın məzənnəsini, məsələn, Türkiyədə Türk lirəsi son zamanlar təqribən 40%-ə yaxın dəyər itirib. Bu fəlakət deyil ki Türkiyə üçün. Əksinə, ixracatçılar bundan çox sevinir. Çünki Türkiyə təqribən ildə 136-138 milyard dollarlıq mal məhsulu ixrac eləyir. Turizmcilər bundan çox sevinir. Çünki gələn turistlərin sayı artır. Yəni, bu heç də qorxulu bir şey deyil. Sadəcə, Azərbaycanda iqtisadiyyat o qədər primitivdir ki, insanları bundan qorxudublar ki, dollar bahalısa bu pistir, manat ucuzsa bu pistir. Bu belə deyil. Pis olan odur ki, ölkədə iqtisadiyyat yoxdur. Pis olan odur ki, iqtisadi modelimiz çox primitivdir. Bax, bu pisdir. Amma manatın məzənnəsinin nə, hansı səviyyədə olub olmaması, bu artıq iqtisadiyyatın gələcək taleyindən asılı olacaq. Çox təəssüf ki, indiki zamanda görürük ki, həm də o struktur islahatlarla bağlı bir cümləni də əlavə eləyim ki, ilin əvvəlində biz nə işidirdik hökumətdən? Hökumət özəlləşməyə getmək istəyir. Ciddi özəlləşdirmə proqramı həyata keçirmək istəyir. İndi isə görürük ki, dövlət agentlikləri yaradılır. Deməli, hökumətin özünün də bəlli orta və uzun vadəli proqramı təəssüf ki, yoxdur. Təşəkkür bildirəm Natiq bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız iqtisadçı ekspert Natiq Cəfərli idi. Aktual verilişi bugünlük burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Sağ olun.